Gazze будет опять фосфор. Слухаем звук. İşğalçı Rus ordusu Ukraynada növbəti dəfə fosfor mərmilərindən istifadə edib. Bunu Ukraynalı döyüşçülərin Telegram kanallarında yaydığı kadrlardan görmək olur. Qeyd edək ki, ağ fosforlu silahlardan atəş açmaq BMT-nin 1980-ci il adi silahların konkret növləri haqqında konvensiyanın alışdırıcı silahların istifadəsi haqqında qadağalar və ya məhdudiyyətlərə dair 3-cü protokolu ilə qadağan edilir. Səmoja budi opət fosfor. Слухаем звук. Да. Сейчас. О, оно уже. Все, началось. Опять фосфор. Ебать, пошел. Ебать. Я же сказал, что это фосфор. Я чувствую, что сегодня ночь, как будто пиздец. Не Стасик видосик. Да, Стас? Да. Стасик, скинешь мне видео? Да. У меня хуёва камера.